Salam, hər vaxtınız xeyir olsun dəyərli dostlar. Yenə də sizinləyəm. Yenə də gündəlik proqnozlarla hüzurunuza gəlmişəm. O yer məhdudiyyətlərinə baxmayaraq yenə də o aktiv olan insanlar proqnozda gözlənilən hadisələrə müvafiq addım atan insanlar yenə də bu məsləhətlərdən yararlana bilərlər inşallah. Hər gün soruşursunuz, hər gün suallar eləyirsiniz. Dünyamızın axırının necə olacağından, gedişatdan, əslində bu çıxışlar olacaq bu barədə, narahatçılığa əsas yoxdur. Sadəcə olaraq çox məhdudiyyətlər var. Həddindən artıq məhdudiyyət qoyulduğuna görə təsəvvür edin ki, mən artıq 31 mart proqnozlarının o sxemi məndə işdə qalıb, işi də bağlayıblar ofisi. Mən məcbur olacağım, bəlkə də uzun-uzadı danışacağım. Çünki xəritəyə baxıb oradan yorum tüklər demişkən yorum yapacağım. Bu baxımdan gərək üzürlü sayısı. İndi hazır mətinə çevirmək asandır. 30-una qədər o sxem var idi məndə. Amma sonraki günlər necə olacaq inşallah baxarıq. Amma sizi proqnozsuz qoymamağa söz verirəm inşallah. Keçək 30 mart 2020-ci ilin proqnozlarına. Qoç bürcü. İqlimin mülayimliyi ümumi ovqatınıza müsbət təsir edəcək ki, bu da əlinizdə olan işlərin daha sürətli həllinə xidmət edəcək. Bugün kənar təsirlərə, dedikoduya əhəmiyyət verməməli, səfərə çıxmamalısınız. Onu da çıxa bilmirik. Buğa bürcü. Gərgin iş qrafikinə dözümsüzlüyünüz biraz problem yarada bilər. Yəni, gərgin işə dözə bilməmək məsələsidir. Yalnız böyük ideyalarınız barədə düşünün. Ətrafınızdakılar tərəfindən sevilməyə çalışın. Aldığınız təkliflərə isə razılıq verməyə tələsməyin. Əkizlər bürcü. Ev mənzil təmirinə başlamaq üçün yaxşı vaxtdır. Yalnız saat 11-13 arası, yəni 11-1 arası xırda mübahisələriniz mümkündür ki, bunu da özünüz yaratmamalısınız. Astroloji göstəricilər səhhətinizə fikir verməyi məsləhət görür. Bu, o dəqiqə qorxmayın, yəni qulunc, əzələ ağrısı kimi belə bir şeylərdir. Qulunc olmaq, yaxud da zədə almaq bu baxımdan. Xərçəng bürcü. Kollektiv müəssisədə fəaliyyət göstərdiyiniz təqdirdə, göstərirsinizsə, müvəffəqiyyət qazanmağı bacaracaqsınız. Hətta namizədsinizsə, vəzifə irəliləyişləri də mümkündür. Axşama doğru çoxdan əlaqə saxlamadığınız doğmalarınızdan xəbər tutun, heç olmasa telefonla əlaqə tutun. Şir bürcü. Təcrübəli adamlarla məsləhətləşin, həyat təcrübənizdən yararlanın, problemlərinizin həllini məmurlardan deyil, Tanrıdan istəyin. Axşam saatlarını daha çox evdə keçirməyə çalışın. Oturaq işlər məsləhətdir. Qız bürcü. Qəlbinizin sevgi guşəsini boş saxlamayın. Çünki bu ərəfədə enerjinizi məhz məhəbbətdən almalısınız. Könül rahatlığınız təmin olunduğu halda qalan məsələlərdə hər şey qaydasında olacaq. Riskli səfərə çıxmayın. Güya risksiz səfərə çıxa bilirik. Tərəzi bürcü. Qısqancılıq dedikodu iki münaqişəli adamı barışdırmaq cəhdi sizi gözdən sala bilər. Odur ki, istənilən prosesdə loyallığınızı qorumağı bacarmalısınız. Kreditlə bağlı bütün işlərinizi təxirə salın. Əqrəb bürcü. Göy qübbəsi düşünülməmiş addım atmağınızın əleyhinədir. Çəkdiyiniz, çətinliyiniz olduğu təqdirdə mütləq inandığınız adamlardan məsləhət alın. Bugün saat 16-dan sonra çox əziyyətlərinizin bəhrəsini görəcəksiniz. Oxatan bürcü. Günün ümumi mistik gərginliyinə baxmayaraq, nahardan etibarən uğurlar sizi qoynuna alacaq. Rastlaşdığınız hadisə və insanlar ümumi əhvalınıza yüksək təsir edəcək. Pulsuzluqdansa məyus olmayın. Oğlaq bürcü. Uzaq səfərləri və spirtli içki qəbul etməyi təxirə salsanız, gün ərzində hər hansı xoşa gəlməzliyin şahidi olmayacaqsınız. Sənədlərlə bağlı bütün işlərinizi sürətləndirin. Astroloji göstəricilər gecəni evdə keçirməyi tövsiyə edir, yəni öz evinizdə. Su tökən bürcü. Daxili sabitliyinizi qorumaqla situasiyalarda fəallaşmağı bacaracaqsınız.
Yəni daxili sabitliyinizi qoruyun ki, fəal olasınız. Bugün həm də bir neçə sınaqdan keçəcəyiniz gözlənilir. Günün ikinci yarısı büdcənizi artırmaq imkanınız olacaq. Və nəhayət sonuncu bürcümüz balıqlar. Bütün gücünüzü fəaliyyət istiqamətinə yönəldin. Gün ərzində başladığınız heç bir işi yarımçıq buraxmayın. Pulla bağlı layihələrdə tək başına qərar verməyin. Mütləq təcrübəli insanların köməyindən yararlanır. Məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.